Ermənistan ordusuna keçmiş çağırışçıların və əlillərin səfərbərliyi başlayıb. Bu barədə Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Qeyd edilib ki, bu günlərdə Azərbaycanla sərhəddə apardığı döyüşlərdə erməni ordusunun canlı qüvvədə böyük itkilər verməsi, Ermənistan Müdafiə Nazirliyini silahla azacıq da olsa davrana bilən hər kəsi silah altına qoymağa məcbur edir. Əldə olunan məlumata görə Ermənistan ordusunun rəhbərliyi keçmiş hərbi qulluqçuları, çağırışçıları, o cümlədən 2-ci və 3-cü qrup əlilləri, habelə həbsxana məhbuslarını Tavuş bölgəsinə göndərir üçün tələsik şəkildə səfərbər edir. Bu isə o deməkdir ki, sərhəddə düşmənin şəxsi heyəti sırasında böyük boşluqlar yaranıb ki, həmin boşluqları o canlı, lakin artıq tullantı materialı ilə yamaq etməyə çalışır.